vermək lazımdır ki, taksi sürücüsü kimdir? İlk növbədə taksi sürücüsü peşəkar adam deyil. Taksi sürücüsü işsiz qalmış həkimdir, müəllimdir. Müflis olmuş sahibkar və başqa sahənin adamıdır. Başqa bir iş yeri yoxdur. Biraz pul ödəyirsən, fərqlənmə nişanı alırsan, çörək pulu qazanırsan. Bunu Milli Məclisin bugün keçirilən plenar iclasında deputat Fazil Mustafa deyib. Deputat bildirib ki, digər sahələrdə problemi həll etməliyik ki, taksi sahəsinə peşəkarlar gəlsin. Xaricdə bu sahə ilə peşəkar sürücülər məşğul olur. Bugün nəqliyyatın idarə olunmasının problemini Azərbaycan vətəndaşı daşımış olur. Tıxaclarla bağlı məsələdə taksini bəhanə etmək doğru deyil. Metroda xidmət yüksək səviyyədə qurulub ki, insan taksidən istifadə edir, kefindən istifadə etmir. İnsanların yaşayış səviyyəsi aşağı düşdüyünə görə ən ucuz nəqliyyat vasitəsi kimi 4 nəfər yığışıb hərəsi 1 manat verib taksidə gedirlər. Buna nəqliyyat problemi kimi deyil, sosial problem kimi baxmaq lazımdır.